Qida borusunun anadan gəlmə olmaması. Mən Toğrul Ömərov, uşaq cərrahı, tibb elmi fəlsəfə doktoru. Bu gün sizə anadan gəlmə patologiyalardan qida borusunun olmaması və bu necə özünü biruzə verir? İlkin dövrdə ana bətnində görünür. Fetal ultrasəs müayinəsində qida borusunda bildiyimiz kimi uşaq amnion mayesini udduğuna görə mədəyə yığılır, mədə böyük görsənməlidir. Qida borusu olmayan uşaqlarda mədə kiçik görsənir, small stomach dediyimiz və bu da amnion mayesini udmaması nəticəsində. Bəzən əlbəttə uşaq sadəcə özü də udmaya bilər ki, bu da həmin halla üzləşə bilir, amma mədə kiçik olan 80% hallarda qida borusu atreziyası çıxması mütləqdir. Qida borusu atreziyasının formaları var. Hissəvi olan, bir-birinə birləşməyən siviş forması var, fistula, yəni qida borusunun bir ucu hansı ki traxeya birləşir. Ən çox birləşən forma aşağı ucu traxeya birləşir, yuxarı ucu kor qurtarır. T-obrazlı fistula şəklində olan H obrazlı var ki, yəni H hərfi şəklindədir. Qida borusu bir-birinə birləşib həm də traxeya birləşir. Bəzən yuxarı uc traxeya birləşir, alt uc küt olur. Bəzən isə long gap dediyimiz uzun segmentdə qida borusu yoxdur. Bəs qida borusu yoxdursa, bu uşaqlar doğulduqdan sonra əgər ana bətnində də görülmürsə necə olur? Ağızdan köpüyü gəlir, qidalana bilmirlər və neonatoloqlar zond çaldıqda mədəni təmizləməyə zond keçmir. Bəs nə etmək lazımdır? Əgər öncəliklə fistula olub olmamasını təyin etmək lazımdır. Əgər mədə havalıdırsa, qida borusunun alt ucu traxeyaya birləşir. Üst ucu o zaman kontrastlaşdırıb arasında məsafəni baxıb uşağın vəziyyəti neonatoloq tərəfindən toparlandıqdan sonra əməliyyat icra olunar, bir-birinə tikilir qida borusu ucları və bununla da problem aradan qalxır. Əgər uzun məsafədə qida borusu yoxdursa, o zaman ezofagostom çıxarılır və qastrostom çıxarılır. Uşaq biraz böyüdür, çəkisi artırılır. Mədədən qastrik transpozisiya və ya yoğun bağırsaqdan qida borusu düzəldirik sonra 6 ayın üzərində olduqda və yaxud çəkisi 6 kilonun üzərində olduqdan sonra. Qida borusu atreziyaları bugünkü gün torakoskopik şəkildə icra edirik. Yəni heç bir kəsik açmadan biz artıq 8-10 ilin üzərindədir ki, bu əməliyyatı icra edirik və nəticələr daha yaxşıdır. Bir, vizual görünüş sahəmiz daha yaxşıdır, daha yaxın görə bilirik. İkinci növbədə heç bir kəsik, qabırğa arası kəsik açılmadan 3 dənə balaca nöqtədən icra olur ki, az travmatik, az qan itkisi və daha yaxşı görünüm əldə olunur. Əlbəttə ki, torakoskopi əl vərdişi lazımdır. Bu vərdişi olmayan insanlar bunu etməsi heç də tövsiyə olunmur. Çünki orada aorta, damarlar çox yaxın yerləşdiyinə görə səhvən damar zədələnməsi və digər hallar baş verə bilər ki, bu da uşağın həyatı bahasına başa gələ bilər. Qida borusu atreziyalarından sonrakı fəsadlar qida borusunda olan daralmalardır ki, bunlar balonlu dilatasiya, endoskopi nəticəsində aradan qaldırma olur. Bu xəstələrin %99-unda reflüks olur. Çünki qida borusu mədəni dartdığına görə klapan pozulur, reflüks olur ki, bunlar da zamanda konservativ müalicə ilə, ən pis halda isə antireflüks əməliyyatla aradan qaldırılır və nəticə etibarilə sağ qalmış və daha bir necə deyirlər, böyümüş uşaqlarda bütün problemlər aradan qalxdıqdan sonra standart normal uşaqlardan fərqlənmədən öz həyatlarını yaşayırlar. Bəzi suallar verilir ki, qida borusu atreziyası olan xəstələr gələcəkdə rak ola bilərmi? Yəni həmin qida borusunda şiş yarana bilərmi? Ümumiyyətlə istər qida borusu atreziyası olan, istər olmayan xəstələrdə qida borusunda hansısa bir xərçəngin yaranması faizi eynidir. Yəni bunun immuni qida borusu atreziyasıdır deyənə daha çoxdur faizi, belə bir nüanslar yoxdur dünyada. Təşəkkür edirik.